Bugündən Heydər Əliyev fondunun dəstəyi ilə istehsal olunan hədəf Bakıdır. Hitler neft uğrunda döyüşü necə uduzdu sənədli filminin National Geographic kanalı vasitəsilə dünyanın 30-a yaxın ölkəsində təqdimatına başlanılıb. Ekran əsərinin paytaxtın ali təhsil ocaqlarında kütləvi nümayişi də maraqla qarşılanıb. Bu mayayı çox rəngarəngdir. Çox tədbirlərə rüks valideyi. O günləri var, biraz burada tədbirlər zamanında, xəstə başlıyorlar, bu meclisinin gənclərlə var.